Yaxşı. Bu qaz məsələsində 10 manat, 10 qəpik idi qardaş. İndi Allah heç xeyir verməsin. Azəri qaza da elə kimə gedirsə o pul ona da. Yəni bu milləti zəli zirdas günə qoyublar. 50 10 qəpik deyil idi. Bu tarif şurası bir gecə yolu verib 12 qəpik. Biz rusların heyvanları üçün nəzərdə tutulmuş buğdanı alıb yeyirik. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Xural TV-nin rəhbəri jurnalist Əvəz Zeynallı deyib. Jurnalist üstəlik Rusiyadan alınan bu aşağı keyfiyyətli unun insanda xərçəng xəstəliyi əmələ gətirdiyini bildirib. Təfəkkürümüz, mən bilmirəm bu ölkədə kim indi hal-hazırda idarə edir. Mən bilmirəm bunlardan İlham Əliyevin xəbəri var mı? Amma bilirəm ki, İlham Əliyevin xəbəri var. İlham Əliyevin xəbəri olmadan bir qul oğlu, qul bir adama yaxınlaşamaz bu ölkədə. Amma mən bunun izahını tapa bilmirəm. Qazaxıstanı Rusiya girdi, sildi, süpürdü. Biz ondan tədbir görmədik. Əksinə nə elədik? Çörəyin qiymətlərini artırdıq, unun qiymətini artırdıq. Siz elə bilirsiniz, un 26 manatdan 38 manata çıxdı. Yox, un 26 manatdan 50 manata çıxdı. Bütün marketlərdə hamımız biz o evimizə nə salırıq. Onlar var, 1 kiloluq, 2 kiloluq. 5 kiloluq onları qoyur, 5 manat 30 qəpik. Bu 1 manatdan yuxarı oldu, qardaş. 30 qəpik onun kəkilinə qurban. Bravo, onun kəkilinə qurban. Bu 5 manat qaldı yerdə, deməli 1 kilonu 1 manata satır, düzdür. Bəli. 50 kiloluğun 50 manat oldu. Bəli. Minimum 50 manat oldu. Hələ 30 qəpik də saysaq, gəlib eləyir 55 filan, düzdürmü? Yaxşı. Bu qaz məsələsində 10 manat, 10 qəpik idi qardaş. İndi Allah heç xeyir verməsin. Azəri qaza da elə kimə gedirsə o pul ona da. Yəni bu milləti zəli zirdas günə qoyublar. 50 10 qəpik deyil idi. Bu tarif şurası bir gecə yolu verib 12 qəpik. 12 qəpiyə kişi. Xəbərimiz yoxdur bizim. Deməli limitlərin hamısı buradan gedir. Limit artıq bəzi adamlar var ki, limit artıq doğurur. Hələ Allaha qurban olaq ki, Allah bizə yazığı gəlib, havalar normal keçir. Dünən bir mütəxəssis danışdı. Ağstafa Avroparkıdır, yoxsa Agroparkıdır, nəsə. Onun, deyək ki, müdürü, o Almanya-Azərbaycan ortaq şirkətinin də müdürüdür. Bizim yediyimiz çörək mal yemidir. Bizim indi hal-hazırda Rusiyadan gələn yediyimiz çörək un, buğda. Mal yemidir. Çünki onun içində o kleido nə bilim nə var onun içində, kleidovomindir, nədir? Onun normal yemək dozası 23 olmalıdır, 23 rəqəmi. 17-18 dərəcəsi gəlir onun bizə, keyfiyyəti gəlir. Deməli biz rusların donuzları üçün, malları üçün heyvanları üçün nəzərdə tutan taxılı və buğdanı alıb onun yeyirik. Amma o bizim həmin o deməli mütəxəssisin dediyinə görə bizim öz torpaqlarımız kifayət qədər münbitdir və kifayət qədər həmin buğda sortunu yetişdirməyə qadirdir və bizdə bunun dərəcəsi 38-dir o rəqəm. Hansı ki biz 17-ni yeyirik, 38-dir. Gör bu torpaqlar nəyə qadir. İndi qardaş, sən onu buraxmırsan ölkəyə. Gətirdiyin onun mal yemidir və bu mal yemi, bu un xərçəng yaradır insanın deyək ki, orqanizmində. Bax, indi biz bunu yemişik. İndi baxın, Azərbaycanda hər evdə xərçəng varmı? Bəli. Var, hər evdə xərçəng var. Riski də yüksəkdir. Riski də yüksəkdir.